Bu hadisə vəhşiliyin son həddidir. Beynəlxalq təşkilatlara müraciətimiz odur ki, yaxın zamanda əsirlərimiz geri qaytarılsın. Bu sözləri Baku TV-yə erməni əsirliyində olan Akşin Bəbirovun atası Qabil Bəbirov deyib. Qabil Bəbirov sosial şəbəkələrdə ermənilər tərəfindən əsir götürülən digər əsgərimiz Hüseyn Axundovun vəhşicəsinə döyülməsini gördükdən sonra özünü çox pis hiss etdiyini deyib. Məlumat üçün qeyd edək ki, aprel ayının 7-sində Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində iki əsgərimiz əlverişsiz hava şəraiti ilə əlaqədar yola azaraq əsir düşüblər.